Biraz qısa inşallah. Yəni bəzi kəslər var ki, deyirlər ki, Şeyx Albani Rahimovla fəqih deyildi və onun fikri görüşləri nadir olub və şaz olub. Yəni buna necə cavab verməliyik? Yəni axı o insan ki deyirsə ki, Şeyx Albani Rahimovla fəqih olmuyor. Ya o Şeyx Albani tanımır və bu məsələdə tam rahatam, bunu deyən adam. Ya da ki, Şeyx Albanini tanıyır və lakin bu Şeyx Albaniyə müxalif olanları klasik şeyləri olub. Klasik, elə bil, Albaniyə qarşı klasik kəlmələr olub. Yəni, baxıblar ki, Şeyx Albani bilirik ki, bu əsrin böyük mühadislərindən idi. Və həqiqi mənada islahçı idi dində. Aleykum əsələm. İstər əqidə yönündən, istər fikri məsələlərdə, istər bidət əhlinə rəd yönündən, mənhəc məsələləri, həmsini fikri məsələlərdə də yəni öz sözünü deyən alim olur. Şeyx Albani. Və həmişə də dəlinlə danışardı. Yəni, Şeyx Albani üçün belə bir şey yox idi ki, məsələn, Şeyx Albani o qədər məsələlər olub, müəyyən məsələlər olub, fikri bir söz deyib, dörd məsələ müxalif olub. Hənəfi, Şafi, Məlik, Həmbəli məsələbini müxalif olub. Bu, o deməkdir ki, icmaya müxalifdir. Yox, dörd məsələbin ittifaqı icma deyil ki. İcma bütün alimlərin ittifaqına deyilir. Ona görə usul kitablarında həmişə bölüm açılır. Üsul kitablarının əksər kitablarda bölüm var. Bölüm belədir. Dörd məzhəbin ittifaqı icma sayılır, cavab yox. Dörd məzhəbin ittifaqı icma deyil. Buna uzaq başdan deyə bilərsən ki, cümhur üləmanın rəyi. Və görüblər ki, Şeyx Albani müəyyən məsələlərdə müxalif olur. Və lakin problem nə deyildi? Nə olar, müxalif olub, rəd elə də. Müxalif olmadan, yəni bir insan müxalif olub, Abu Hanifə, Şafiə, Məlik, Həmbələ, haqsız deyil, onun haqsız batil olduğunu, Şeyx Albaninin haqqı demədiyini necə sübut edə bilərsən, dəlillə? Bunu da eləyə bilmirdilər. Çünki dəlil onun yanındadır axı. Ona görə deyirdilər ki, bəhanə kimi, bəhanə klassik sözdür, onun müxalifləri işlədirdi. O mühaddisdir, fəqih deyil. Yəni, lab fəqih deyil, fərz eləyə, mühaddisdir. Sənə söz deyil. Və dəlil qoyub. Bismillah, gəl də. Aydındır. Bunu edə bilmirdilər. Deyirdi, belədir və dəlilini gətirirdi. Və o cavab verə bilmədiklərinə görə başlayırdılar cürbəcür söhbətin və onlardan da birisi bu idi ki, Şeyx Albani mühaddisdir, fəqih deyil və bu deməklə nəyi qəsd edir? Yəni, demək istəyir ki, ona fikir verməyin. Çox ona fikir verməyin. O gətirdiyi hədis səhih də olsa, amma fəqih deyil də, hədisi düzgün başa düşməyin. Yaxşı, o düzgün başa düşməyin. Sən başa düşmürsən, düzgün. Düzgün izah elə görüm. Vallahi, Şeyx Albaninin arxasınca danışanlar, Şeyx Albaninin heybətindən, heybətindən belə üzü qorxuluydu yox ha, yəni elmi heybətindən ona üzbəüz gələ bilmirdi. Ona üzbəüz gələ bilmirdi. Üzbəüz gələnlər də görülüb də, hamısı da zaps olunub. Hamısı da zaps olunub. Hətta fikri məsələlərə belə. Məsələn, adi bir məsələ misal göstərim sizə. 6-cı günün oruc tutmaq məsələsi. Fikir bir məsələdir. Bütün alimlər deyir ki, 6-cı gün oruc tuta bilərsən, əgər 5-ci gündə və ya bazar gündə birləşdirsən, bir gün əvvəl, bir gün sonra. Şeyx Albani caiz görmürdü, qəti şəkildə. Və dəlilləri qoydu ortaya ki, dəlil budur. Peyğəmbər sallallahu aleyhi və səlləm, bax, mən demirəm, Şeyx Albani məsumdur. Yox. Və lakin biz deyirik ki, hər şeyin haqqını vermək lazımdır. Adil olmaq lazımdır. Şeyx Albani deyirdi ki, Allah Rasulu deyib ki, 6-cı gün oruc tutmaq olmaz Ramazan orucundan başqa. Fərz orucundan başqa. Qutardı. Və bundan əlavə sahabələ də gətirirdi ki, dəlil, sahabə də belə deyirdi. Həmin hədisi rəvayət edən sahabə də bu fətvanı verirdi. Və başqa rəvayətdə gəlir ki, hətta yeməyə bir şey tapmasanız, ağacın yarpağını götürüb çeynəyin, orucu açın, 6-cı gün oruc tutmayın. Və bu fikir məsələdir. Şeyx Abbad,
əhl-i sünnətin alimlərindən, Şeyx Suheymi və doktorlar, professorlar Şeyx Albani ilə Saudiyada olanda bu məsələdə mübahisə edirlər, münaqişələr var. Zaps olunub, yarım saada yaxın. Orada Şeyx Abbad orada idi, Şeyx Suheymi orada idi. Heç biri bu məsələdə Şeyx Albani bazarmır. Ha, o heç ki, hətta orada Şeyx Suheymi etiraf edir ki, Şeyx, mən deyir, başqa cür başa düşürdüm, indi nəsə razılaşdım sənə. Şeyx Abbad, yəni orada ən böyük Şeyx Abbad idi, Şeyx Suheymi onun tələbəsi yerində idi. Şeyx Abbad belə orada şeyxinə bacarmır, yəni dinləyən, ərəb dinləyən bilir. Hətta o dərəcədə bacarmır ki, indi Şeyx Albani öləndən sonra kimsə kitab yaza bilər, nəsə danışa bilər, bu önəmli deyil. Şeyx Albani sağlığında Şeyx Albani üzbəüz gələn yox idi. Nikab məsələsində münaqişəsi var Saudiyada, bir saat. Şeyx ona Albaniyə dəlil gətirir, Şeyx Albani dəlili demirsə, fəqih, fəhim. Şeyx Albani deyir ki, bu hədis sən özvə qarşıdır. Bu hədis dəlildir ki, niqab fərz deyil, sünnədir. Deyirdi necə və izah edirdi, özü çaşıb qalırdı. Bəs deyirsən, fəqih deyil. Necə fəqih deyildi ki, Şeyx Abbadla söhbət edəndə orada, Şeyx Abbad orada bir şey deyir, mən çox uzunçuluq eləmək istəmirəm. Şeyx Albani orada usuldan qayda gətirdi, Şeyx Abbada deyir, Abdülmühsin. Deyir, sən dediyin ümumi kəlmədir, dedin. Onun usulda qaydası nədir? Usulda onun adı nədir? Deyir, belə-belə. Deyir, o qayda sənə ziddir, məni dəstəkləyir. Usuldan qayda gətirir. Necə fəqih deyil? Özlə hətta orada ərəbcəni, hədisi ərəbcə gətirir ki, 6-cı gün oruz tutmaq olmaz, fərz orucdan başqa. Deyir, siz ki, hamınız ərəblərsiniz. Ərəbcə bilirsək, Allah Rasulun hədisi nəyi ifadə edir. Ərəbcə gətirir onlara. Aydındır? Və orada... Hətta axırda Şeyx Abbad bir şey deyə bilmir və Şeyx Albaniyə nə deyir? Deyir, Şeyx, sizdən başqa bunu kim deyib? Yəni, sizdən başqa bunu kim deyib? Birincisi, bu usulda bir müzakirə mövzusudur. Yəni, hədislə əməl olunmuyubsa, bu uzun mövzusudur, girmirəm. Bunu inşallah nəsib olar, sonra bir dərs zət halsında olur. Çox maraqlı mövzusudur, yəni mövzusu. Hə. Çünki İmam Şafi Rahim Allahın Ər-Risalədə sözü var. İmam Şafi Rahim Allah deyir ki, hədis səhih oldu mu, baxılmır ona kim müvafiq olub, kim müxalif olur. Ona əməl olunur, qutardı. Nə deyirsən Şafinin sözünə? Şeyx Albaninin daimə təkrarladığı sözdür. İmam Şafi bilirsiniz, ən birinci usul kitabını yazanlardandır və yazandır. Ər-Risalədə bunu deyir. Hədis sabit olduysa, baxılmır kim ona müvafiq olub, kim müxalif olub. Hədisinə əməl olunur. Yəni, hədis, Şeyx Albani deyir, kiminsə sözünə görə götürülüb rədd edilmir. Kiminsə sözü hədisə görə götürülüb rədd edilir. Aydındır? Bəzilər deyir ki, yox, mən baxıram, bu hədisi götürmək üçün baxın. Bu hədisinə kimsə əməlliyib, yəni o mənada ki, baxın, dörd məsəbdən biri bu hədislə hökum verib, verməyib. Verməyibsə hədisi rədd edirəm, veribsə götürürəm. Belə deyil. Hədis kiminsə sözü ilə götürülüb rədd edilmir. Kiminsə sözü hədislə götürülüb rədd edilir. Hədis özü özlüyündə hüccətdir. Və orada Şeyx Abbad deyir ki, Şeyx, bunu sizdən qabaq deyən olub. Şeyx Albani deyir ki, bəli olub. Və deyir ki, hamısı fəhimdir ya. Hamısı insanın fikrinə dəlalət edir. Ona görə deyirəm, kim bunu deyirsə ki, Albani fəqih olmur. Ya Albani tanımır, ya da o məqsədli şəkildə onu deyir. Məqsədi var ki, o söz nə? Sənə harası aparmaq istəyir. Məqsəd var. Çünki o məqsədinə çata bilməz. Ta ki, Albanini fəqih olmaqdan çıxartmadıqca. Çünki Albani dağ kimi durur, baxı qabağında. Məqsədinə səni sürkləyə bilmir zəlalətə. Aydındır. Ona görə istəyir, Albani bu sədi çıxarsın aradan, yolu açsın da təmizləsin. Albani durub səd kimi, çox bidətçi də belədir. Və orada Şeyx Albani Rahim Allah deyir ki, bəli, bu hədisi, bu sözü məndən qabaq deyən olub, deyir ki, hədisi rəvayət edən sahabə. Şeyx Abbad deyir ki, şey, o hədisi rəvayət edib. Şeyx Albani orada, Şeyx Albani ümumiyyətlə bu məsələdə bir sözü var. Fikir verin qardaşlar, fəhmə.
sahabə hədisi rəvayət edəndə, sahabə hədisi rəvayət edəndə, o hədisi boş-boşuna rəvayət edirdi, yoxsa əməl etdiyi şey deyirdi. Aydındır, bəlkə Şeyx Alban orada belə demir. Şeyx Alban əlavə şey gətir, deyir, yox, mən həmin sahabənin rəvayətini demirəm. Başqa sənədlə, başqa kitabda sahabənin öz sözünü deyirəm. Həmin hədisi nəql edən sahabənin ayrıca sözü var ki, o sahabə doğrudan da bu hədisinə nə edirdi? Əməl edirdi. Məsələ belədir. Və məsələn, üç məsciddən başqa məsciddə etiqaf etmək olar olmaz. Yaxşı, bütün alimlər deyib ki, belə deyək, əksəriyyət, çoxluq, cümhur, nə isə, dörd məzhəb. Deyib ki, bütün məscidlərdə etiqaf edə bilərsən Ramazan sonuncu günü. Şeyx Albani deyib ki, yox, Məscidül Haram, Məscidül Aqsa və bir də Məscidün Nəbəvi. Bu üç məsciddən başqa məsciddə etiqaf olmur. İndi sən istəyirsən Şeyx Albani fəqihdirən, İstəyirsən demə, nəsə dəyişir? Şeyx Albani qabağıma dəlil qoyur, dəlilə cavab ver. Yaxşı, Şeyx Albani fəqih olmasın, mühaddis kimi qabağıma dəlil qoyur, cavab ver. Bunlar demək istəyirlər ki, o fəqih deyil, ona fikir vermir. Elə bil ki, bir adam deyirsən ki, o dəlidir, başı işləmir, ona fikir vermir. Bunu oxşuyur, yəni. Bu, acizlik əlamətidir. Şeyx Albani rahimahullah açıq adın hədis gətirir. O deyir ki, hədis də səhihdir. Hədisdə də gəlib ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, üç məsciddən başqasında etiqaf yoxdur. Usul fiqhə ehtiyac var. Hansısa qavaidun fiqhiyyə yazada ehtiyac var. Üç məsciddən başqa məsciddə etiqaf yoxdur da. Şeyx Albani, rahimahullah, bu hədisi gətirəndən sonra görür nə deyir. Deyir, bu hədis iki dənə müxtəlif hədisdir. Eyni bu cür başqa hədis də var. Lə tüşəddür rihal illə ilə fələsəti məsəcid. Məscidi hədə və məscidil haram və məscidil əqsa. Üç məsciddən başqası üçün səfərə çıxılmaz. Üç məsciddən başqası üçün səfərə çıxılmaz. Məscidil haram, məscidil əqsa, məscidil nəbəvi. Aydındır. Ziyarət məqsədi ilə neçə məscidə səfərə çıxmaq olar? Şeyx Alban deyir ki, bunda ittifak eləmişsiniz. Yəni, məsələn, bugün Saudiyadakı alimlər belə bunu deyirlər. Deyir, bunda ittifak eləmişsiniz. Yəni, demişsiniz ki, yəni bu hədisdə Allah Rasulü nə deyir? Deyir ki, üç məsciddən, görsən, qardaş deyir, fəhmə baxa. Təbii ki, insan bunları görəndə, yalnız və yalnız şeyxin, mümkün deyil ki, sən şeyxin fəhminə, fikrinə heyran olmayasan. Mümkün deyil, ya bunu qəlbində zeyh, xəstəliyi olan deyər, ya da ki, Şeyx Albani tanımayan. Hüsnü zən bəsləsə, yaxşı zən, deyər ki, tanımır. Və Şeyx Albani deyir ki, hər iki hədisdə belə hökmdədir. Bir hədisdə gəlir ki, üç məsciddən başqası üçün səfərə çıxmaq olmaz. Bu hədisə elə olduğu kimi götürürsüz. Burada da deyir ki, üç məsciddən başqasında etiqaf yoxdur. Nə fərq var? Məsələn, siz sual verə bilərsiniz ki, bəs, məsələn, Şeyx İbn Hüseymin nə deyir? Şeyx İbn Hüseymin, o ki, digər məsciddərdə etiqafı görür. Şeyx İbn Hüseymin fatavasında deyir ki, bütün məsciddərdə etiqaf etmək olar. Çünki Allah subhanahu taala Quran-ı Kərimdə buyurur ki, وَعَاكِفُونَ فِي الْمَسَاجِدِ Məsciddlərdə, cəm şəklində gəlir, məsciddlərdə etiqaf etdiyiniz halda. Və lakin bu hədis, yəni üç məsciddən başqasında etiqaf yoxdur, yəni daha əfsəldir ki, etiqaf bu üç məsciddə olsun. Yəni şeyx təvil edir. Lakin Alman rahim Allah nə deyir? Deyir, o ayə dəlil deyil. O ayə وَعَاكِفُونَ فِي الْمَسَاجِدِ Məsciddlərdə, yəni də usul təfsirə, qramatikaya, fəhmə bax. Şeyx Alban deyir ki, وَعَاكِفُونَ فِي الْمَسَاجِدِ Məscid, məscid, məsacid, məscidlər. Ərəb dilində cəm neçədən başlayır? Üçdən. Burada da üç gəlib də, hədisdə. Yəni, Allah subhanahu taala Quran-ı Kərimdə olur ki, məscidlərdə etiqaf etdiyiniz halda sünnədə sənə göstərir ki, o məscidlər hansılardır? Üç dənə. Yəni, mən burada onu demirəm, ha, Şeyx Albani, yəni başdan deyirəm mən bunu, qoy bilinsin, yəni Şeyx Albani rəyi səhihdir, ya mən orayı götürürəm, mən demirəm Şeyx Albani məsumdur. Lakin, o kəslər ki, Şeyx Albani fəhminə, fikrinə
şübhə edirlər. Mən onlara məsləhətim nədir? İstər əqidə babında, istər fikri babda. Şeyx Albani rahimahullahın müxalifləri ilə, müxalif deyəndə burada tək bidət əhli nəzərdə tutulmur, sünnət əhli də var. Lakin fikri məsələdə müxalif olub, hansı məsələdə? Münaqişələrini oturub dinləsinlər, hamısı hapsı olunur. Oturub dinləsinlər, görsünlər ki, dağ boyda olanlar şeyxin yanında cüzəyə dönüblər. Bu qaydadır. Yəni, artıq bilirdilər ki, hətta bəzilər bilə-bilə gətirirdilər Ələsarın böyük şeyxlərini, hansı fəlsəfə oxuyublar. Fəlsəfə. Çünki bilirsiniz ki, fəlsəfədə belə bir şey var, ədəbul bəh və münavara. Sporun, münaqişənin, sporun qaydaları, metodları. Filosofiyada öyrədirlər bunu. Məntiqlə, ağılla, əsas odur bağlayım onu, variantlar və s. Ələsarda bunları öyrənirlər. Dərs kimi, kitablar var. Şeyx Rabi Əl-Mədxəli Albani barədə danışanda, ümumiyyətlə Şeyx Rabiyə sual verirlər ki, Şeyx Rabi Əl-Mədxəliyə sual verirlər ki, Şeyx, bu tipli kitabları oxumaq olar, Ədəbul Bəhfi və Münavara. Şingiti, Muhammed Əmin Şingitində bu barədə bir kitab var. Oxumaq olar, yox. Şeyx Rabi deyir ki, təbii ki, bu bidət əhlin metodudur, bu cür şeyləri öyrənmək. Və sonra bir Şeyx Albani misal verir. O boyda alim içərisində Şeyx Albani misal verir. Fəhminə görə deyir ki, bu bir hikmətdir. O yu'til hikmətə mən yaşa, Allah istədiyini hikmət verir o bazarıqı. Deyir, baxın da, Şeyx Rabi deyir, baxın da, sporun qaydaları ilə əlaqəli, münaqişənin variantları ilə əlaqəli ciddlərlə kitabları oxuyan Ələsarın şeyxləri Albani yanına gələndə cücəyə dönürdü. Və Şeyx o mövzular barəsində nə bir kitab oxuyub, nə bir şey, və lakin münaqişənin ustadı idi. Hətta şeyxə naqqaş yerlər münaqişə edən. Ustadı idi. Fütrətdən idi. Allahdan fəhim lazımdır axı buna. Aydındır. Sonra hətta bəzilə işitmişəm, laq biyabırçılıq. Deyiblər ki, sən dediyin adam. Deyib ki, Şeyx Albani, Şeyx Albani rahimallah, usul-ü fiqh tədris etməyib. Usul-ü fiqh yoxdur, oxumuyub. Subhanallah, yalan. Yalan. Şeyx Albani Suriyada tələbələrinə usul-ü fiqh kitabından dərs deyəndə sən fundamentin atılmamışdır. Şeyx Albani rahimahullah Suriyada, qardaşlar. Şeyx Albani rahimahullahı İordaniyadakı dərslərini götürsən, bugün Silsilətül Huda və Nur, o Şeyx Albani səsli dərsləri silsiləsi var, ha? Onlar İordaniyada yazılanlardır. O dərslər çoxsu belə suallı, cavablı, ümumidir. Çünki orada professorlar, doktorlar və şeyxin da qocaman yaşlarıdır, vaxtıdır. Şeyx Suriyada olanda proqramlı şəkildə onun tələbələri var idi. Elm əhli var idi. Belə uşaq-uşaq yox. Onlara dərs deyirdi. Və bir gedib Şeyx Albaninin Suriyada öz şəxsi tələbələrinə dediyi dərslərə o kitabların adlarına baxsınlar. Fiqihdən dərs deyirdi. Necə fəqih deyildi ki, fiqihdən dərs deyirdi. Ayrıcə kitabdan, neçə ciltli kitabdan fiqihdən dərs deyirdi. İndi o kitabların adları yadımda deyil. Sonra usul fiqihdən ayrıcə bir kitab. Usul fiqihdən ayrıcə bir kitab o kitabdan tələbələrinə dərs deyirdi. Bu deyir ki, deyir Albani usul fiqihdən dərs almayıb. Suriyada dərs deyirdi ya alimlərə. Usul fiqihdən dərs deyib bu. Yalan. Yəni, subhanallah, bunu deyən adam tövbə eləməlidir. Yalan danışır özü alimin adına. Öyə də yalan, elə böyük yalandır ki, bir var desə ki, Şeyx Albani usul fiqihdən dərs deməyib. Deyib ki, Şeyx Albani usul fiqihdən dərs almayıb. Şeyx Albani usul fiqihdən dərs almaq nədir? Şeyx Albani usul fiqihdən dərs deyib. Müəllim kimi tələbələrinə dərs deyib. Sən deyirsən ki, Şeyx Albani fəqih olmuyor. Şeyx Albani fiqh kitabı, əxi, qardaşlar, ən çətin və ağır fiqh kitablarından birisi İbn Həzmin Muhalləsidir. Həmçin İbn Həzmin usul kitablar, Əl-İhkəm, ən ağır usul fiqh kitablarındandır. Albani o kitablara ələm vələm eləyib.
həmçinin Şokaninin usul və qeyrilərinin. Həmçinin də yalan ondadır ki, sən Şeyx Albaninin yazdığı kitablara bax, arxada Şeyx Albani gətirir, istifadə elədiyin mənbələr. Orada usul-i fiqh kitablarını ayrıca gətirir. Fiqh kitablarını ayrıca gətirir. Yəni, bu adam ya Albani tanımır. Təbii ki, bu cür cürət nə deyirsə, o insan yalancıdır. O insan tövbə eləməlidir. Və gedib baxsın, Şeyx Albani həyatını oxusun, gedib baxsın ki, Şeyx Albani hansı kitablardan dərs deyirdi. Şeyx Albaninin tələbələrinə dərs dediyi kitablar içərisində Şeyx Muhammed İbni Abdülvahabın kitabı Tohidi də var. Çünki bəzilədi ilə Şeyx Albani Muhammed İbni Abdülvahaba dil uzadı və s. Hamısı yalanlardır. Şeyx Albani Suriyada Fəthul Məciddən kitabı Tohidin ən gözəl şərhlərindən biri olan Fəthul Məciddən əqidədə Tohid kitabının tələbələrinə dərs deyib. Ayrıca fiqh kitabından tələbələrinə dərs deyib, usul kitabından usulu deyib, mustalahdan mustalahı deyib, hər bir fəndən tədris verib, dərs deyib Şeyx Albani. Və sonra Şeyx Albanini 3 illik, 3 ilə yaxın Mədinəyə çağırdılar. Heç bir universitet üzü görməyən Albani Mədinə Universitetində doktorlara, profesora dərs deyir. 3 il müqavilə ilə. O, bu idi. Sən o səbəbdən yəni, çox uzatmaq istəmirəm. Həmçinin Şeyx Albani Rahimahullahın kitablarını oxusunlar. Şeyx Albani Sifat-ı Səlat-ı Nəbi Peyğəmbərin namazı kitabı, Səhih Hədislər silsiləsi kitabı, Əhkamül Cənəiz kitabı, Şeyx Albaninin o hədislərdən çıxartdığı fikri faydaları oxusunlar bir dənə. İnsan heyrətə gəlməyə bilmir. Heyrətə gəlməyə bilmir. Yəni, Şeyx Albani belə mühadis deyildi ki, yəni, hədisləri toplamaqla kifayətlənsin. Yox. Bütün Peyğəmbərin namaz kitabından tutmuş, Peyğəmbərin namaz kitabı neçə cilddir? 3 cild. Əsli 3 cilddir. Peyğəmbərin namaz kitabı. Oradakı Şeyx Albani fəhminə baxmışsınlar. Əhkamül Cənəiz kitabı. Cənazənin hökmləri, cənazə ilə əlaqəli ayrıca kitab yazır. Oradakı və səhih hədislər zəif, hədislər silsiləsi Şeyx Albani hədislərdən çıxartdığı faydalara baxsınlar. Və vallahi, vallahi, şəxsən özüm elə hədislər olub, fikri məsələ, yəni hədisdir, fiqh ilə əlaqəli. Onun cavabını Şeyx Albani də tapmışam. Hansı ki, o hədislə əlaqəli fiqh kitablarına, hədis şərhlərinə baxmışıq. Şeyx Albaninin cavabı ilə qəlb rahat olub. Bax, belə şeylər var. Və hətta Şeyx Albaninin hədislərdən qəribə istinbatları var. Hətta birini misal kimi gətirəcəm. Əhkam-ı Cənəizdən sizi də təəccübləndirəcək. Sual versəm ki, qəbir üzərinə yazı yazmaq caizdir, caiz deyil. Yəni, adı yazmaq. Caiz deyil. Şeyx Albani caiz görüb. Şeyx Albani caiz görüb. Gör, nəyi gətirib. Şeyx Albani bir hədis gətirir. Hədisdə gəlir ki, Allah Rasulu sahabəyə dedi ki, qəbirin, elə bilir ki, qəbirlər hamısı bir olur. Bu qəbiri o qəbirdən fərqləndirmək üçün Allah Rasulu deyir ki, o qəbirin üstünə daş qoy. Daş. Nə üçün? Bilinmək üçün. Yəni, bu qəbiri o qəbirdən seçmək üçün. Şeyx Albani Rahimallah deyir ki, o daşı qoymaqdan məqsəd, bir də məqsəd var. Qəbirin bilinməsi. Əgər deyir, bir yerdə ki, bütün qəbirlərə daş qoyulursa, artıq onun üzərə, üzündə onun adını yazmaqdan başqa bir əlac yoxdur. Bu caizdirsə, bu da caizdir. Hədisdən çıxardığı hökmə bax. Yəni, o daşı qoydular ki, qəbir qəbirdən seçilsin. Əgər bir yerdəki bütün qəbirlərin üstündə daş varsa, deməli, şəhəri yöndən caizdir ki, üstünə adı yazasan ki, o ondan, bu da bundan seçilsin. Deyir Şeyx Albani. Bu adi misaldır ya. Bu misalları mən sən yüzlərlə çəkərəm. Yüzlərlə. Yəni, doğrudan insan oxuyanda təəccüblənir Şeyx Albani fəhminə, fikrinə. Heyran olursam. Şeyx Albani, rahimallah, fəqih mühaddis olur. Və ən azından, qardaşlar, şeyxi onun tələbələrindən,
yaxşısı tanımaz. Şeyx Albanini, qardaşlar, sizi təəccübləndirəcəm bir şeyinə, Şeyx Albaninin tələbələrinin içərisində ən məhşur, yəni Şeyx Albanini 10 illərlə bir yerdə olan tələbələri var. Onların içərisində elə tələbələri var Şeyx Albaninin axı. Bugün dünyada ən güclü usulçulardandır. Usul fiqh biləcilərindən. Hansı ki Şeyx Albani tələbəsi olur? Bugün nə qədər ən qəliz usul kitabları var. Məsələn, Şeyx Məşhur İbn Həsən Əli Səlmən. Şeyx Albani tələbələrindən də usulçudur Yordaniyada. Bugün ən qəliz usul kitablarını götür. İmam Şatibinin Əl-Muvafiqatından tutmuş, İbn Qeyyimin İ'lamul Muvaqqi'in əsərindən tutmuş. Belə ən çətin usul kitablardır. O kitabları bu Şeyx Məşhur İbn Həsən Əli Səlmən təhqiq edir. Özü də usulçudur və mühaddisdir. Şeyx Albani tələbələrindən, onun əlindən su içənlərdəndir. Və usulda Allahın izni ilə alimdir, həqqi mənada təhqiq əhlidir. Hətta sağlığında Bəqr ibn Əbu Zeyd onun barəsində demişdi ki, Əlləmətül Muhaqqiq. Cavan oğlu ola demişdi ki, Əlləmə Muhaqqiq. Çünki o ən qəliz usul kitablarından biri olan Şatibinin Əl-Muvafiqatını təhqiq edəndə göndərmişdi Bəqr ibn Əbu Zeydə ki, yoxlasın. Yoxlamışdı və müqəddiməsində onun barəsində yazmışdı ki, Əlləmətül Muhaqqiq, tələbəsi barəsində. Və tələbəsi, yəni tələbəsi artıq ona heç kim dil uzada bilmir. Şeyx Məşhur İbn Həsən Əli Səlmənə. Hamısı bilir ki, o usulçudur, usulda təhqiq əhlidir, dəqiqdir də, aydındır. Hə? Həmin o tələbəsi Albaniyə, Albani, fəqih mühaddis olmayıb deyənlərə gülür. Gör, vəziyyət necə gülməlidir. O özü deyir ki, şeyxin barədə kim bunu deyirsə, yəni şeyxi olduğuna görə müdafiə etmir, ha? Yəni, deyilən sözün yalan olduğuna görə müdafiə edir. Nə qədər məsələlər var ki, şeyxinə razılaşmıyor. Fikir olaraq burada eybi yoxdur. Həm də burada nə var ki, əgər mən desəydim ki, və ya tələbəsi desəydi ki, Şeyx Albani fəqih olmayıb, mühaddis olub. Hələ onun mühaddis olmağı o üçün bəsdir də. İnsan bütün ömrünü qoyur elmə, heç mühaddisliyin heç yaxınına durmur. Şeyx Abbad deyir ki, bu əsirdə hədis elmində Albaninin zirvəsində çatanı görməmişəm və tanımıram da. Hələ bu o üçün kifayətdir hədis elmində. Və lakin insaf lazımdır axı. Aydındır. Tələbəsi Albani barədə belə deyənlərə gülür. Və o deyir ki, kim belə deyirsə, ya bilmir fəqihliyi nədir, fiqih nədir, usul nədir, ya da ki, Albani tanımır. Və salam. Belə. İhlasla.com saytı tərəfindən təqdim olundu.